Rusiyanın Sevastopol'daki Qara Dəniz Donanmasının qərargahı PUA hücumuna məruz qalıb. Bu barədə Sevastopol qubernatoru Mikhail Razvajayev deyib. Bugün donanmanın qərargahının həyətinə PUA düşüb. Donanmanın 5 əməkdaşı yaralanıb. Ölən yoxdur. Hadisə yerində Federal Təhlükəsizlik Xidməti araşdırma aparır, deyə Razvajayev bildirib. Onun sözlərinə görə, hərbi dəniz donanması gününə həsr olunmuş bütün tədbirlər təhlükəsizlik səbəbindən ləğv edilib.